çeşkalar, C klasları. Adətən çox ustalar deyir ki, bu yanacaq çənin içərisində buradan ora akmalar var, nələr var, onlar tutulur, yolda qalmalar olur. Mən sizə bunun içərisini tam olaraq kəsib göstərəcəm ki, baxın görün ki, bax bu yəhər vasitəsilə bu çənlə bu çənə yanacaq necə daxil olur. Birlikdə baxaq. Bu çərsini çıxardıram, bir yerdə də baxaq. Görə bu çərsində nə var ki, çox adam deyir ki, bu çəndən o çənə yanacaq daxil olmur. Bu bunun çərsi, bu pereqaraq qasıdır. Yəni, belə vaciblik bir şey deyil. Sadəcə olaraq birinci çəndən, ikinci çənə keçən, bax, sadəcə olaraq bu şlankda. Bu şlankda heç bir zaman tutulmur. Sadəcə olaraq problem nədədir? Arxa tıqırılarının arxasında iki dənə kömürlər, balonlar var. Onlar tutulduqda bu hal baş verir. Və 80% yanacaq nasosunun zəif çəkməyi ilə bağlı bu çənlə o çənə yanacaq vermir. Yəni bunu da diqqətsiz saxlayıram. Diqqətsizə görə sağ olun.